ki, mənim adım Kamil Zəfərbek. Mən DAH Toplu Mərkəzində qrafik dizayn kursunda oxuyum. Bizim DAH-la İlham Adacanov. Rəsimlərə qızıqqanım səbəbli şu kursunu təllədim. Qızıqdım, mənə gəldim. Dərs sənayınları zor ötədi İlham Adacanov bizim DAH-la. Həm mən ərsəni düşündürüb bərədilər, həm mən düşüngənlər kimi başqa mövzu ötülədi. Ondan təşkəri şu proqrammaçılıq, dəsturçılıq, SMM kurslarına, şu grafik dizaynı bitirəndən kimi şu SMM kursuna yatağım var. Boş vaxtlarını ingilis dili yani bürkmən, pat kursları var ama öyle boş vaxt kalan vaxtım şuğullanıb, Photoshop, Corel Draw programmalarını özüm işim müstakil. Birinci ay Photoshop programmasını öğrendik, hazır Corel Draw öğrendik. İndi ikinci ayım tamam oluyordur, üçüncü ay ötəmiz hazır. Gelecek de, bu da kalasa Cambridge İnstitutuna gireyiz. IELTS tapışırız, IELTS'da yukarı ballarını alırız.